Salam eləkim qardaş. Biz sizə zəng vurmuşdum mən. Bax sizinlə danışdım. Yasamala gedə bilərik zəhmət olmasa. Yasamal uzaq olacaq. Qardaş, gəl səni aparım Nərimanova. Ay qardaş, Nərimanov nədir? Mən Yasamala getməliyəm. İndi mən indi uzaqdır da Trofka zaddır. Gedək Nərimanovda düşürəm. Ha nə dəxli var sənə? Taksi şoför deyilsən, zəhmət olmasa mən çatdım. Ey qardaş, yəni deyirəm Trofka zaddır da elə Nərimanovda düş rahat rahat get də. Hava da qaralır, Yasamalda nə işin var sənin? Mən evimə gedirəm, nətən yan nə işin var? Get Nərimanovda parkda zaddır fırlan, səhər açılanda gedərsən də gəmənlə indi söhbət edirik. Ay qardaş, mənim Nərimanovda nə işin var? Mən təcili Yasamala getməliyəm. Yəni Nərimanovda qəşəng park var, oturarsan orada özün üçün dincələrsən. Gib parkda yatacam mən. Yatda o park zad var, elə qəşəngdir ki Nərimanov, valla parkı zad da var qəşəng. Ayda, yaxşı qardaş, gedək Nərimanov. Gedək, gedək. Ötürəm, başa düşən oğlansa. Prosto səndən bir xahişim var. Mənim yol üstü bir dənə işim var. Bir dənə Yasamala deyim, oradan qayıdaq Nərimanov. Olar? Sən nə?